Hörmətli izləyicilərimiz, həyətinə avtomobil daxil olan, evində, torpağında küçəsi var, heç bir problem yoxdur. Liboy Notarusda, Liboy Asan Xidmətdə alqı-satqımızı eləyə bilirik. Bugün üçün bu boyda həyət bacası olan ev yoxdur. Marşrutdan 150 metr məsafədə, Masazır qəsəbəsində, 569-un yolunda. Bax, qardaşım, bax, kombisi. Düz bunun qapağı bura düşüb, amma işləy vəziyyətdədir, kombisi. Deməli, raşotkaları, sayğacıları, qazla işığında sayğacı çöldədir. Evin də torpağında küpçası var. Ev buradan bir daş görsən, dörd daş kürsüsü var. Həyət dolub ki, yoldan yuxarı olsun. Yəni, yağış falan yağında buradan oynayacaq. Ağıllı iş görüblər. Neçə vaxtı yaşayış var içində, hörmətli izləyicilər. İndi ev sahibi tapışırdı, bizə satışın. Açarlar bizdədir. Mas hazırda. O, belədir proyekt. Girdik. O, burada sağda yerləşir mətbəx studiya. Mətbəx mebeli qalır. Radiatorlar və qaydasında Wi-Fi var. Evin də tikilişi, fundamenti, üstündə kəməri də var. Bütün divarların üstü ilə, orta divarların da üstündən kəmər gedir. Burada indi radiator yoxdur, amma kombi xətti çəkilib. Burada bir otaq, yataq otaq. İndi işığı yanmır. Burada daha bir yataq otaq. Üç otaq demək olar bu evə, dəyərli izləyicilərimiz. Qiymət də ki, 49.500 manat. Əla qiymətdir. Üstündə ehtiyac su çəndə var. Gəncə, onun krişəyə çıxmağa yeri var idi aradasa. Aradasın, baba, bax, hörmətli izləyicilər. Onu da ətraflı göstərim ki, görürsünüz, bax, burada. Heç nə, 49.500 manatdır. 077, 595, 3057. Zəng eləyin, gəlin Allahın köməyini evi göstərək.